Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugünden Taksim minik avtomobilleri ile sərnişin taşımalarına dair yeni tələblər qüvvəyə minib. Müsavat.com haber verir ki, avtomobil nəqliyyatı haqqında qanuna dəyişiklikdə əksini tapıb. Qanuna əsasən taksi sifarişi xidməti telekommunikasiya xəstələrindən istifadə etməklə taksi minik avtomobili sifariş etmək istəyən şəxsdən sifarişi qəbul edib həmin taşımaları həyata keçirən şəxsə ötürülməsi ilə bağlı ödənişli xidmətdir. Taksi sifarişi operatoru taksi minik avtomobilləri ilə sərnişin daşımalarını həyata keçirən şəxslərə taksi sifarişi xidməti göstərən hüquqi şəxs və ya fərdi sahibkar olur. Taksi sifarişi operatorları fərdi məlumatların informasiya sisteminin dövlət qeydiyyatından keçirməli və fərdi məlumatların mühafizəsi ilə bağlı tələblərə riayət etməlidirlər. Taksi sifarişi operatorları hər bir taksi sifarişi üzrə siyasi Nazirlər Kabineti tərəfindən təsdiq edilən adsızlaşdırılmış məlumatların, o cümlədən sürücünün iş və istirahət rejimlərinə riayət olunmasına nəzarət məqsədi ilə sürücü barədə məlumatların Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin informasiya sisteminə real vaxt rejimində ötürülməsini təmin etməlidirlər.